Axşamınız xeyir, istəkli tamaşaçılar, əziz sənətsevərlər və hörmətli qonaqlar. İndicə izlədiyiniz bu kadrlar aktyor Məmməd Əli Əliyevin bizə gəlib çıxdığı nadir kadrlardır. 57 il bundan əvvəl çəkilən bu kadrlar onun haqqında bizə çox az məlumat verir. Təəssüflər olsun ki, böyük istedada malik sənətkarın bizə gəlib çatan irsi məhduddur. Buna baxmayaraq, sənətkar xalq tərəfindən heç zaman unudulmayıb, onun ifası, xatirəsi bugün də yaşayır. 22 il Azərbaycan Milli Dram Teatrında fəaliyyət göstərən aktyor müxtəlif illərdə bir sıra rolları ifa edib. Şərqin səhərində fəhlə, xanlarda xanəndə, od gənlində azançı, Oktay Eloğlunda qaraçı, Xosrov və Şirində ozan, Qatır Məmməddə aşıq, Vaqifdə xanəndə, Hind gözəlində arabaçı və digər rolları yaradan sənətkarın şah əsəri Şeyx Sənan tamaşasından Kör Ərəbin obrazıdır. Təsadüfü deyil ki, o yaddaşlara Kör Ərəbin unikal, təkrarsız ifaçısı kimi həkk olunub. İfa tarixin sınağından o qədər uğurlu keçib ki, çox az ifaçı bu mahnını ürək edib oxumağa. Məmməd Əli Əliyev yaradıcılığı boyu heç nə ifa etməsəydi belə, bu ifa onun nə qədər istedadlı, böyük, unikal bir sənətkar olduğundan xəbər verir. Və nə yaxşı ki, Kör Ərəbin yeganə kadrlarını televiziyamızın rejissorları kino lentinə çəkib. Hal-hazırda bu lent Azərbaycan televiziyasının qızıl fondunda saxlanılır. Və nə yaxşı ki, bu lent Məmməd Əli Əliyevin əfsanə, nağıl olmadığının sübutudur. Və nə yaxşı ki, bu ağ-qara lent onun sənətinin nə qədər al-əlvan olduğunu ifadə edə bilib. Bugün Məmməd Əli Əliyev haqqında tədqiqatçılar, xanəndələr, sənətkarlar, dostları və qohumları danışacaq. Həm də onun niyə məhz sahil təxəllüsü ilə 300-dən çox şeir, qəzəl, təmsil, müxəmməs, qoşma yazdığını biləcəyik. Çox az tanıdığımız Məmməd Saili bugün yaxından tanıyacağıq. Bugünkü gecəmizdə xanəndələrimizi Tarzən Rövşən Qurbanovun rəhbərliyi etdiyi Buta İnstrumental Ansamblı müşahidə edəcək. Çıxış üçün səhnəyə əməkdar incəsənət xadimi Hacı Agil Məlikov dəvət olunur. Məmməd Əli Sahil, Məmməd Əli Əliyev. Mənə qismət olub onu görmək, o ilə həm söhbət olmaq. Deyərsiniz ki, burada təəccüblü nə var? Demək, mən APİ-yə ki, daxil oldum 69-cu ildə. Demək, arada dərsdən qaçırdım, fürsət olandı. Qaçırdım, gəlirdim Filarmoniyanın bağına ki, orada mən oxuyanları görüm. O vaxtın məşhur musiqisilərini belə canlı görüm onları. O qədər məndə belə bir daxili bir tələbat vardı buna. Orada mən Xan Şünskini görmüşəm, Əbülfət Əliyevi görmüşəm, Qəmbər Zülalov vardı, görmüşəm. Bütün bu məşhur oxuyanları mən orada görmüşəm. Sonra gedib evdə təəssüratımı danışırdım atam üçün, atam xiridar adamdır. Məmməd Əli Əliyev isə orada görmədim mən, mən onu məktəbdə gördüm. Həmin 18 nömrəli məktəbdə bir bəstəboy qarabuğdağı bir kişi diyanıb, qəşəyin səliqəli giyinib, bilmirəm kimdir, mən tanımıram. Kim dedi, müəllimlərdən ya uşaqlardan kimsə dedi ki, bu Məmməd Əli Əliyevdir, mən bilmirdim. Kimsə dedi, yadımda döyüründü. Bunu mənə demək olar. Yan aldım mənə, salam mələk, əleyhissalam, başladım ilə söhbətə. Bu, Kör Ərəbin mahnısını oxuyan kişidir. Özüm-özümə inanmıram. Çox mülahim qarşıladı məni. Allah rəhmət eləsin. Məlum oldu ki, bu, gələk ki, qızı orada oxuyurdu. Mənə o vaxt hələ dedi ki, qızımın da alıcı. Qızı orada oxuyur, gəlib ona aparmaq. Dedim, pəs biz sizi belə sevirik, baxırıq. Mən onun radyo Muğamat konserti ki, həftədə bir dəfə olardı, 2-3-əcə. O konserti səbirsizliklə cəmaat gözləyərdi, böyüklük-kiçikli. Onun şuruna qulaq asmışam mən, Muğamat konsertində. O qədər qəzəliyyatı gözəl bilirdi. Bal kimi, belə Lora dildə desək, bal kimi səsi var idi. Çox gözəl şeiriyyata və əruz vəzirinə bələd olan xanəndə idi. Həm aktyor idi,
Həm gözəl şair idi, həm də ki, çox böyük xanəndi idi. Müxtəsər, belə söhbət çox elədik. Dedim, mən dəsən qəzəlləri oxuyuram. Dedi ki, bilirsən qəzəllərimlə? Dedim ki, bilirsən, bilirəm. Dedi, deyinə. İndi yadımda qalıb onu deyəcəm sizin üçün. Gözəl şeirdir. Deyir, bu dar-ı fənadan birisi şahidi getdi. Bu dar-ı fənadan birisi şahidi getdi. Bir qeyrisi həm məhrürüxi mahidi getdi. Ad qoy bu cəhan isrə ölərkən deməsinlər, hal əhli deyildi, özü bədxahidi getdi. Çox nazlı gözəllər gömülüb xakə əzizim, bir çoxları da könlümüzə rahidi getdi. Bu qanlı fələk fitnəsini işlədib hər an, dünyadan inan, çoxları gümrahidi getdi. Firon da deyərdi, mənəm Allah yeryüzündə. Firon axı özünü Allah elan elmişdi zamanında. Firon da deyərdi, mənəm Allah yeryüzündə. Bilmən, bu riyakar necə Allah idi getdi? Allah ölmür axı biz. Dün sübhə kimi ahu fəqan eylədi sayil, ustad-ı qəzəl şeyrimizin vahidi getdi, ustad-ı qəzəl şeyrimizin vahidi getdi. Bunu dedim burada, oh, mən də oxuyurdum bunu, çox xoşuna gəldi, çox məmnun oldu. Yəni, o yana getdi, mən bu yana. Ancaq gözəl bir xatirə qaldı məndə, bir anda şeyrini deyəcəyəm, ibrətnaməsini keçib oturacaqam yerimdə. Deyir ki, sakit adam, sakit adam dəhridə görməz zaval. Dinc adama hörmət edər əhli hal. Ta ki, əcəldən nə qədər var macal, işlərini daima sülh ilə qur, istəyirsən dinc olasan, dinc otur. Həm böyüyə, həm kiçiyə ver salam. Ham edər bil ki, sənə ehtiram. Badəni etmişdi peyəmbər həram. Mey içi bən etmə gilən çox qürur. İstəyirsən dinc olasan, dinc otur. Boş yerə gəlsən yaşama dünyada. Ömrü hədər vermə gilən sən bada. Dostlarını daima sən sal yada. Sadiq olub dostluğa amadə dur. İstəyirsən dinc olasan, dinc otur. Sən vurub öldürsən əgər özgəni, başqa biri öldürəcəkdir səni. Vaxt var ikən, eylə ginən tövbəni, çünki ölən bir dəxi etməz zühur. İstəyirsən, dinc olasan, dinc otur. Sən böyüyə hörmət edərsən əgər, cümlə kiçiklər sənə hörmət edər. Sadəliqin boş yerə getməz hədər, dəhridə sadə dolan sadə dur. İstəyirsən, dinc olasan, dinc otur. Bil ki, nəsihətdir sözü sayilin. Dərsidir, ibrətdir sözü sayilin. Xalqına hörmətdir sözü sayilin. Sasmadadır sözləri aləmdə nur. İstəyirsən, dinc olasan, dinc otur. Gəl, müqamata qulaq al. Sağ olun, var olun. Allah sizi salamat eləsin. Can sağ olun. Növbəti musiqi nömrəmizi gənc xanəndə Hüseyn Məlikov təqdim edəcək. Ağladım mən hizri yar ilə, gözüm dincəlmədim. Sanki daşlandır onun qəlbim. O heç kövrəlmədim.
hamiz bir eşq ilə sevdim. Saf, təmiz bir eşq ilə sevdim on yariyə könül. Eşkimiz heç bir zaman köhnəlmədi, ay dadı bir dayam. Söyler bana
ürəkdən cana sevirəm. Sənimə yalan sevirəm, ürəkdən cana sevirəm. Mənə gəl eylə bəxayar, aşıqa yetmə cəfayar. Mənə gəl eylə bəxayar, aşıqa yetmə cəfayar. Mənə gəl eylə bəxayar, aşıqa yetmə cəfayar. Mənə gəl eylə bəxayar, aşıqa etmə Dilerim size çok sağ olun dedi ki bu gecede bizimle bir yerde oldunuz. Hamımıza can sağlığı, güzel günler arzu ederim. Çok sağ olun. Bununla da görkemli aktör, hanende, Gəzəlxan şair, Məmməd Əli Salihin xatirəsinə həsr olunmuş gecəmiz sona çatdı. Sağ olun, salamat qalın.